Efirde Telegraf.com'un 15.00'a olan haber buraxılışıdır. Günün bu saata olan mühüm haberlerini təqdim edirik. Erməni nəşrindən Türkiyə ilə bağlı şok açıqlama. Yaxın vaxtlarda Putin-Zelenski görüşü baş tuta bilər. Ermənistanda baş qərargah rəisi vəzifəsindən azad edildi. Bakıda birgə intihar edən qızlarla bağlı yeni faktlar üzə çıxdı. Macron Erdoğan'ın qarşısından geri çəkildi. Ermənistan son 2 ildə Türkiyədən və digər qonşu ölkələrdən böyük həcmdə meyvə tərəvəz idxal edib. Telegraf.com xəbər verir ki, bu barədə Jehovert qəzeti Ermənistan Dövlət Gəlir Komitəsinin statistikasına istinadən məlumat yayıb. Nəşr bildirib ki, Ermənistana keçən il Türkiyədən 1,7, ondan əvvəlki il isə 2,9 min ton pomidor idxal olunub. Qəzet ötən il İrandan 1,9 min ton xiyarın idxal edildiyini yazıb. Hesabat dövründə Ermənistan qonşu ölkələrdən İran, Gürcistan və Türkiyədən ərik də alıb. Türkiyədən 2 tondan biraz çox ərik idxal olunub. Qəzet Ermənistana təzə meyvə və tərəvəz idxalının yerli istehsala zərər verdiyini və bu baxımdan qonşularından asılılığının getdikcə artdığını yazıb. Ukrayna Prezidenti Vladimir Zelenski Donbas münaqişəsinin həllinə dair Normandiya sammiti baş tutmazsa, hər liderlə ayrı-ayrılıqda görüşmək fürsəti tapacağını söyləyib. Zelenski münaqişənin həlli ilə bağlı Rusiya Prezidenti Vladimir Putinlə də iki tərəfli danışıqlar aparmaq istədiyini bildirib. Qeyd edək ki, Ukrayna, Almanya, Fransa və Rusiya Normandiya formatında iştirak edir. 4 ölkənin liderləri arasında son danışıqlar 2019-cu il dekabrın 9-unda Parisdə baş tutub. Görüşdə əsirlərin dəyişdirilməsi, atəşkəs və digər məsələlər müzakirə olunub. Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Onik Qasparyan vəzifəsindən azad edilib. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Onun sözlərinə görə Qasparyan qanuni yolla vəzifəsindən azad edilib. Xatırladaq ki, bir müddət əvvəl Ermənistan prezidenti Sarkisyan Paşinyanın bu istəyini müsbət cavablandırmamışdı. Bakıdakı məktəbli qızın birgə intihar etməsi hadisəsi ilə bağlı bəzi faktlar üzə çıxıb. Abşeron rayonu Ənvər İbrahimov adına Qobu qəsəbə 2 nömrəli tam orta məktəbin şagirdi olan Lökbatan qəsəbəsində özlərini 9 mərtəbəli binanın damından atması hadisəsi ilə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 125-ci özünü intihar həddinə çatdırma maddəsi ilə cinayət işi açılıb. İlkin araşdırmalar nəticəsində məlum olub ki, qızlar dünən keçirilən onlayn dərsdə iştirak etməyib. Onlar Lökbatan qəsəbəsinə repetitor yanına gediblər. Belə ki, sinif yoldaşı olan qızlar ingilis dili hazırlığına getmək adı ilə ötən gün evdən çıxıblar. Bir neçə saat sonra isə onların bir yerdə özlərini binanın damından ataraq intihar etdiyi məlum olub. Şagirdlərin sinif rəhbəri Səmayə Hüseynova açıqlamasında onların sonuncu dəfə ötən həftənin 5-ci günü dərslərdə iştirak etdiyini bildirib. Stat. Hər ikisi yaxşı oxuyan şagirdlərdən idi. Əfruz məktəbimizin rəssamı idi. Mətanət də 4-5 qiymətlərlə oxuyurdu. Biz onlarda hər hansı çılğınlıq, qeyri-adi davranış hiss etməmişik. Çox tərbiyəli ailələrin övladlarıdır. Bizə də çox müəmmalı qalıb bu hadisə. Hamımız şokdayıq. Statın sonu. Fransız mətbuatı 5 aydan sonra Türkiyə prezidenti Recep Tayyip Erdoğanla görüşən Fransa lideri Emmanuel Macronun bu ölkə ilə münasibətləri normallaşdırmaq üçün yeni yol xəritəsi üzərində işlədiyini yazıb. Fransalı siyasi analitik Bertrand Badi aylar sonra baş tutan Erdoğan-Macron görüşü ilə əlaqədar vacib detalların olduğunu bildirib. Badi görüşün arxasında bir neçə səbəb olduğunu və Türkiyənin əsl regional gücə çevrildiyini vurğulayıb. Ekspert Türkiyənin yaxın şərq Aralıq dənizi şərqi və Şimali Afrikadakı proseslərin açarını əlində saxladığını söyləyib. Stat. Macron Türkiyə ilə qarşı durmaya davam edə bilməyəcəyini bilirdi. Statın sonu. Badi Türkiyənin NATO-nun ən vacib müttəfiqi olduğunu da diqqətə çatdırıb. Stat. Macron danışıqların münaqişədən daha yaxşı olduğunu başa düşdüyünü deyə bilərik. Çünki Avropalı müttəfiqləri Yunanistan və Cənubi Kipr ətrafındakı son proseslərə münasibətdə Macronun arxasından getmədilər. Statın sonu.